həşim o vahid cinayətkar onu tutmurlar. Bu necə prokurorluqdur, bu prokuraturada oturanlar bu işə baxmırlar. Kamran Əliyev, sənə səslənirəm. Nəyə görə, əgər işini icra eləmirsənsə, nəyə görə o stolu zəbt edib oturmuşsan? Vətəndaş Qərib İbadov və həyat yoldaşı Sona İbadova baş prokurorluq qarşısında etiraz aksiyası keçiriblər. Vətəndaş Vahid Həşimov adlı şəxsin sifarişi ilə odlu silahla vurulması iddiası ilə daha öncələr də baş prokurorluq qarşısında etiraz etdiyini, lakin bu etirazının nəticəsiz qaldığını bildirib və qəbula dəvət edilsə də getməkdən imtina edib. Təfərrüatlar video reportajda. Vadov Qərib Əli Əkbəroğlu. 6 ildir biz bura şikayət edirdik. Mən Məli Həşimov Vahid tərəfindən makar tipli tapanca ilə sifarişlə güllələnmişəm. Mənim işimə baxmırlar. 6 ildir biz bura şikayət edirik. Cinayətimizin üstü açılır. Ancaq heç bir tədbir görülmür. Deməli, 2 ay bundan qabaq biz burada aktiv elədik və öz iradlarımızı bildirdik. Deməli, mən güllələnmişəm makar tipli tapanca ilə ağız nahiyyəmdən. Deməli, cinayətin üstü də açılıb. Sifarişlə Həşimov Vahid tərəfindən güllələnmişəm. Daxil məhsulları komitətinin direktoru olub. Məndən qabaq ki, kimə sifariş vermişdi, o sifarişi də yerinə yetirmədiyinə görə onu da güllələtdirib öldürüb çay fabrikinin yanında. 2 ay bundan qabaq, deməli, bizi qəbul edədilər. Göstəriş verdilər. Biz Kamran Əliyev göstəriş verdi. Kamran Əliyev göstəriş verdi Ağır Cinayətlər İdarəsinə. Orada bizim Nehmət Əbəzov qəbul elədi. Və bizim baş müstəntiq Təbriz Məmmədiyarov. Onun iştirakı ilə bir saat sorğu sual apardı. Ondan sonra Təbriz Məmmədiyarova göstərişlər verdi ki, bu işlə məşğul ol. Təbriz Məmmədiyarov da biz 5 saat, 6 saat bizdən deməli, yazdı, pozdu. Halbuki cinayət deməli, cinayətin bütün materialları ondadır, cinayətin üstü açılıb. Və o mənə bildirdi ki, biz Həşimov Vahidlə danışaq, gəl bu işi məhkəməyə verməyək. Çünki bu cinayətin üstü açılıb, biz bunu məhkəməyə versək, bizim üçün də baş ağrıdır. Özlərindən qorxurlar. Bunu verməyək, gəl biz Həşimov Vahidlə danışaq, gəl onunla özünüzdə oturun, söhbət edin, bu məsələni yoluna qoyun. Bir iki gündən sonra Həşimov Vahid mənə zəng elədi və mənə zəng elədi ki, gəl Okranski kuruqa, orada sənin işin var. Getdim. Mənə deyir, sən şikayət edirsən, nə bilim nə, Kamran Əliyev... Haqqını tələb edir. Kamran Əliyev göstəriş verib, deməli, Nehmət Əbəzova. Mən deyir, gedmişəm orada Dənəgül metrosun yanındadır, məni orada, deməli, uşaqlar qəbul edib, onlar kimdir? Mən Kamran Əliyevə... Cinayətkar Həşimov Vahid, ki, mən Kamran Əliyevi tanımıram. Prokuraturada oturanlar hamısı uşaq-uşaqdırlar. Özü etiraf edir ki, yəni, mən cinayətkar ola-ola, Həşimov Vahid cinayətkar ola-ola, onu tutmurlar. Bu necə prokurorluqdur, bu prokuraturada oturanlar bu işə baxmırlar. Kamran Əliyev, sənə səslənirəm, nəyə görə, əgər işini icra eləmirsənsə, nəyə görə o stolu zəbt edib oturmuşsan? İbadova Sonar Üstəm qızı, şəhid bacısıyam, veteran anasıyam. Deməli, Həşimov Vahid dedi ki, mən sənə köməkliyə eləyə bilərəm. Mənim Həşimov Vahidin köməkliyinə heç bir ehtiyacım yoxdur. Mən özüm iş adamı olmuşam, kiçik sahibkar olmuşam. Mənim evim də olub, eşiyim də olub, obyektlərim də olub. Hamısı olub. Mən 6 dəfə əməliyyat olunmuşam, 6 dəfə. Bütün varmı, yoxmu, hətta yoldaşımın nişan üzüyünə kimi mən onu satıb, mən əməliyyatlarıma vermişəm. Mənim özüm 2005-ci ildə də mənim deməli bir obyektim var. Bir obyektim var. Neftçilər metrosunun yanında. Həşimov Vahid hədə qorxu yolu ilə dedi ki, o obyekt mənim olmalıdır. Mən deyir Eldar Mahmudovla danışmışam. Eldar Mahmudovla. Mənim yaxın adamımdır. Onunla danışmışam. Əgər sən deyir qol çəkməsən, mən deyir səni danışmışam onu şərləyib 10 il həbs elətdirəcəm. Mən də yoldaşımla getdik notarisdir deməli. Boş plaklara qol çəkdik, mənim deməli 177 yarım milyonluq obyektimi əlinə keçirtdi, satdı, ondan sonra deyir, get sübut elə ki, bizim başımıza oyunlar açıb, baş prokurorluq da bizə ancaq qəbul eləyir, deyir, iş gedir, belədir, hələdir. Bizim işimizə baxmırlar, mən bilmirəm bunun axırı nə olacaq, mən hətta, deməli, Mehriban xanımın da qəbulunda olmuşam, Fuad Ələsgərov da qəbulunda olmuşam, deyir, mənə deyir ki, get, hala istəyir şikayət edir, mənə deyir, dəxli yoxdur, mən milyonlarla küllü miqdarda pul verib özünü mənə heç kim rahat eləyəməz. Mən də harada olmamışam, mən şikayətlərdim. Kim deyir xanıma sözlər sizə? Həşimov Vahid cinayətkar deyir onu. Deyir, mən küllü miqdarda pul vermişəm, heç kim məni
cəzalandıra bilməz. Tələbimiz odur ki, iş məhkəməyə verilməlidir. İş məhkəməyə verilməlidir. Məhkəməyə də vermirlər. Ona görə vermirlər ki, deyir, bizim başımız ağrıyacaq. Çünki bu işi gizlədir baş prokurorluq. İş məhkəməyə verilməlidir. Sabah iş məhkəməyə verilməlidir. Deyəcə də nəyə görürsünüz? 6 ildir biz şikayət edirik. 400 Zakir Qarovov bizi şey elədi, gedgələ saldı. İndi 2 ildə gələ biz şikayət edirik. Kamran Əliyevin nəzarətindədir. Heç bir tədbir görülmür. Kamran Əliyev də bizi qəbul eləmir. Çünki tələbimiz odur. Yaxınlaşın, gəlin qəbul otağına. Yaxınlaşın, gəlin qəbul otağına. Yaxınlaşın, heç bir tədbir görmür. Kamran Əliyev heç bir tədbir görmür. Nəyə görə mən 3 oğul atasıyam, mən nəyə görə mən əziyyət çəkməliyəm mən? Xeyr, heç bir yaxınlaşma yoxdur. Keçən də qəbul elədiniz. Hə, qəbul oldu. Burdan yedi qoyandan çıxdı, gələndən dediniz ki, tədbir görəcək, belə də. Yəni, qəbula girmək istəyirsə, qəbul otağa. Lazım deyil, biz qəbul otağına gedmirik. Yaxınlaşın, burda icazə yoxdur. İnzibati bina qarşısını kəsib. İnzibati bina deyəndə ki, mən haqqımı tələb edirəm. Mən dövlətə qarşı heç bir cinayət törətmirəm. Mənim nəyə görə hüquqlarım pozulmalıdır? Nəyə görə mən heç bir günahım olmadan mən güllə, ağız zahimdən güllələmişim. Nəyə görə? Mən neçə illərdə əziyyət çəkirəm. Nəyə görə? Mən 3 oğul atasıyam. Mən onları əzab əziyyətlə, güllə yarası ilə böyütmüşəm. Üçü də xidmət eləyiblər, vətənə xidmət eləyiblər. Balaca oğlum 44 gün Xocabəd uğrunda gedən döyüşlərdə aktiv iştirak eləyib. 6 ay Ağdam rayonunun Gülablı kəndində iştirak eləyib. Qəhrəman çoxda, vətən uğrunda nəyə görə? Mənim evlatlarım vətəni qorumalıdır, amma baş prokurorluq bu işə baxmamalıdır. Oğlum veterandır. Nəyə görə? Mənim həyatımı biznesə çevirir. Qardaşım gedib vətən üçün canını şəhid verib, qanını töküb. Həşimov Vahid kimlərinə görə gəlsinlər, cinayət törətsinlər. Nə var, pulları var. Heç ona yaxınlaşmaq yoxdur, söhbət yoxdur. Siz ağzınızdan atılanda, bundan bağlı cinayət işi açıldı. Cinayət işi açıldı, cinayət. Cinayətkarlar hamısı da tutuldu, killer də tutuldu, killeri türmədə də öldürtdürdülər. Hamısı asıl əsas cinayətkar Həşimov Vahid. Sizin ədavətiniz o adamlar idi. Bəli, o sifarişləri o verib. Hamısı mənim başıma o oyunları açıb. Bizim ailəni məhv edib o adam. Nəyə görə sifariş vermişdi? Bax, o məqam var ki. Nəyə görə? Dediyim deyə görə. Onun qardaşı oğlunu oğramışdılar. Mənim qardaşım gəldi, ayağının altına yaxıldı, yalvar elədi ki, mənə kömək elə qardaşımın oğlunu azad eləsinlər. 14 nəfərdən ibarət. Deməli, cinayətkar dəstə uşaq oğrusu. Onun qardaşı oğlunu oğramışdılar. Oğramışdılar, o da gəldi mənim, dedi ki, sən ancaq sən mənə kömək edə bilərsən. Qardaşım da onu, dedi sənə külli miqdada pul, belə elə onları. Qardaşım, mənə heç lazım deyil, mən sənə tanıyıram, mən əlimə gələn kömək edəyərəm. Qonşu da olublar. Qonşu olublar, ona da kömək edədi, 2 milyon pul istəyəmişlər onları, 2 milyon dollar. Qardaşım düzdü, qoşdu uşağı sağ salamat 17 gündən sonra gətirdirdi. Ondan sonra da qardaşımı tutdurdu. Mən də tələb elədim ki, mənim qardaşımı nəyə görə tutdurmuşsan? Sən sizə o yaxşılıq elədi, sizin qanımızın arasına girdi. 17 gün sonra evimizdə ağlaşma gedirdi. Qardaşım sizi xilas elədi. Uşağı 2 milyonu elədi. Ha, o elə düşünür ki, sizin qardaşınızın əli var bu işlə. Oram da 7-8 aydan sonra uşaq oğruları tutuldu. Uşaq oğruları tutuldu. Bunu da bu qardaşımı artıq tutdurmuşdur. 8 il iş vermişik. Getdi uşaq oğrularının bir neçəsində təklif elədi ki, siz onun adını verin. Hə. Ki, nə qorxu o verib ya. Bəs mən sizi buradan bıraxdıracağım da, bir neçəsində heç birdə boyun olmayıb, biz onu tanımırıq. Bu da bizim yaxşılığımız. Ona o cür yaxşılıq elədik, onu uşaqlar... Və qardaşınızın axırı nə oldu? Qardaşım bu yaxınlarda da... Qardaşımı 8 il yatdı. 8 il yatdı. 8 il yatdı. Mən də getdim, tələb elədim ki, uşaq oğruları tutulub. Bıraxdır qardaşımı. Belə alınmır da, əvvəldən yer tutmalısınız, qəbul sadı deyilməlisiniz. Biz neçə dəfələrlə gəlmişik. Gəlmişik, neçə dəfələrlə. Bax, belə, hal-qafiyyə belə. Bizim əndə ancaq şikayətimiz ondan ibarətdir ki, bu işi məhkəməyə verilsin. Məhkəməyə verilsin. Əgər verilməsə, biz artıq prezident aparatının qabağında biz Mehriban xanıma tərəfdən müraciət edəcək. Cənab prezidentə müraciət edir ki, bizim işimizə baş prokurorluq baxa bilmir. Onlar bir tədbir göstərir. Rəski prokuratura bizim işimizə baxmırsa, biz Avropa Məhkəməsinə müraciət eləyəcəyik. Deməli, Azərbaycanda prokuratura işləmir. Yox səviyyəsindədir. Kamran Əliyev kimləri otururlar vəzifə başında bir dənə işi icra etmirlər. Vəssalam. Heç bir qəbulu da gedmirik. Məsələ ilə bağlı Baş Prokurorluğun mətbuat xidmətinin əməkdaşı Əbdülsəməd Əzizli ilə əlaqə saxladıq. O da öz növbəsində vətəndaşın qəbula girməkdən imtina etdiyi üçün köməklik göstərə bilməyəcəklərini, öncəki müraciətləri barədə məlumatsız olduğunu, bu barədə vətəndaşın şəxsinə cavab verildiyini bildirdi. Bir içəri keçin, bir müraciət edəsin, ondan sonra. Yəni, əvvəlki müraciətlərini də bilmədi, yəni ki, özünüzə alıb verilirsə. Onu dəvət edirlər ki, gəlin qəbul edəsinlər. Öncəki qəbulanda nə köməkliyi olunur vətəndaşa? Onu bilmirəm də,
Başka bizim ne diyeceğimiz değil. Başınız ne zaman verildi? Vatandaşın özünden soruşsanız.